Vaxtınız xeyir olsun. Alıb kirayı vermək istəyənlər, kirayədən canını qurtarmaq istəyənlər üçün çox əla bir təklifimiz var. Bu evin giriş hissəsidir. Həyəti yoxdur. Gəlin göstərək, yoldan birbaşa evə daxil olursunuz. Qiymət 17.000 manat qiyməti qeyd edin. Sənəd bələdiyyə sənədidir. Qaz, su, işıq keçir adınıza. Və bələdiyyədən də sənəd verilir. Gəlin otağa, baş tərəfdən də çəkək, göstərək. Lazım olan müddətdə də qeydiyyata da düşə bilirsiniz. Gəlin sonda evin san üzərini göstərək sizə. San üzərə bir balaca təmir lazımdır. Yenə qeyd edin, bir otaqlı ev, qiymət 17.000 manat, şəxsə tikilir. Kanala abunə olub bildirimləri açmağı unutmayın ki, yeni videolardan xəbərdar olasınız. İzlədiyiniz üçün təşəkkürlər.